Gerçəkdən də Azərbaycan zabitlərinə qarşı bu edlənin hətta adını belə qoymaq çətindi. Necə buların ağıllarına gəldi belə bir şey? Hər kəs, bütün millət bu əskər və zabitləri bağrına bastığı bir zamanda, bizim bu igidlərimiz qanları, canları bahasına torpaqlarımızı azad elədiyi bir vaxtda məncəllə hər kəs gözləyirdi ki, yəqin ki olaraq xüsusi imtiyazlar veriləcək, güzəşlər ediləcək, maaşları artırılacaq. Amma gəlib onların maaşlarını kəsmək hansı ölçüyə sığır? Və mən hesab edirəm ki, Azərbaycan cəmiyyəti olaraq bizim bu məsələyə münasibətimiz çox prinsipiyal olmalıdır. Hökumətlə məsələ xeyil dərəcədə aydındır. Bundan əvvəlki suala cavab verən zaman mən bu barədə danışdım. Bəs xalq olaraq biz birbaşa mı hamlıqla etiraz eləyirik bu haqsızlığa? Bağ, günü bu gündə yenə də Ermənlərlə öncəpədə döyüş mövqeyində olan bu soyuqda, imkansız şəraitdə o zabitlərin əmək haqqlarını bir qat hesablamaq nə deməkdir? Mən tamaşaçılarımızın məlumatsız hissəsinə izah eləyim ki, həmin ön xəttdə, təmas xəttində Ermənlərlə üzbəüz xidmət keçən zabitlərimiz uzun illərdir ki, 2 qat əməl haqqı alırdılar. Həyat üçün təhlükəlidir, şərait yoxdur, hər an ölüm deməkdir. İndi deməli, 2-ci Qarabağ döyüşündən sonra onlara hamı kimi bir qad və aşağı əmək haqqı verilir. Nəyə görə? Əvvəla aydınlaşdıraq ki, təmas xətti çox təəssüf ki, bu gün də var. Hətta Azərbaycan hökumətinin tez-tez istinad etdiyi On noyabr saatində də göstərilir həmin təmas xəttinin olması. De facto var təmas xətti. Siz videoları görürsüz. Bizim hamımızın ürəyimiz ağrıyır. O söküş çadırlarda növbə çəkən əsgərlərimizin, zabitlərimizin vəziyyətinə necə yoxdu təmas xətti? Təmas xətti var. Erməni işğalçıları ilə bu gündə Azərbaycan əskər və zabitlər üz-üzə dayanıb. Kim təminat verir ki, atəşkəs bundan sonra pozulmayacaq. Var mı belə bir təminat? Varsa belə bir təminat İlham Əliyev çıxsın desin ki, mən bu təminatı verirəm, daha heç vaxt atəşkəs pozulmayacaq və o zaman sülhdü də imzalanır Ermənistanla. Sülh imzalanmır baxın. Atəşkəs sazişidir. Həmin atəşkəs sazişindən 94-cü ildə Bişkekdə də imzalanmışdı və həmin atəşkəs sazişindən sonra elə bu zabitlər iki qat əmək haqqı alırdılar öncə pədə xidmətlərinə görə. Dinc dövrdə biz itki verirdik. Pozulur da atəşkəs. İndi də pozulurmu atəşkəs? Bəli, pozulur. İtkilərimiz varmı? Var. Üstəlik indi başqa iki problem də çıxıb ortalığa. Biri ondan ibarətdir ki, həmin o ön xəttdə xidmət edən əskər və zabitlərimiz, demək olar ki, minalanmış ərazidə fəaliyyət göstərirlər. Yəni rəsmiən atəşkəsdən sonra 5 nəfər tərpicinin minalara düşərək Həyatını itirdiyi haqqında məlumat verilib. Yaralananların sayı hesabı yoxdur. Min alanmış ərazidə, həyat üçün təhlükəli ərazidə insanlar xidmət keçirilir. Necə bunu anlamamaq olar ki, cəphə xəttindən 200 kilometr aralda xidmət ediyən adamla həmin adamın əmək haqqı eyni ola bilməz? Başqa bir məsələ. Orda heç bir şərait yoxdur axı. O şəraiti qurmamısınız. Baxın, Rusiyanın həmin o dırnaqarası sülməramları da 10 noyabrdan sonra gəliblər bölgəyə. Amma əminəm sosial şəbəkə fəalları görüblər ki, Rusiya dövləti onlar üçün hansı şərait yaradıb. Sürətlə tikilən hərbi kazarma var. Orda bunların hər cür şəraiti, hətta postlarda hər cür şəraitləri paltar qurutmaq imkanlarına qədər, istiliklə təmiratına qədər hər cür şərait yaradıblar. Bəs bizim postlarımızda Həmin 10 xəttdə xidmət edənlərə o şərait yaradılıb mı? Yaradılmıb. Şəraitsizlik, soyuq, hər tərəfdən mina təhlükəsi, düşmənin də atəş kəsib bozma təhlükəsi və bu adamların maşından sən kəsirsən. Həm də indi xalqı çaşdırışdırmaqdan ötrü, xalqın müəyyən qədər həssaslığı var. Şəxsən məni razı salmıraçsın. Xalqımızın bu məsələyə münasibəti. Əslində hamı etiraz eləməlidir. Yazın Şərh yazın, status yazın, etiraz eləyin, səsinizi qaldırın. Amma yenə də hakimiyyət bir qədər mövzudan ehtiyatlanır. Hər dəfə açıqlama verirlər ki, dəqiqləşdiririk. Nəyi dəqiqləşdirəcəksən? Artıq adamların 2 aydır ki maşını kəsmisən. Və indi məlum olur ki, əslində bu plan nə olub? Necə məlum olur? İndi mən sizə izah eləyim. 2021-ci ilin dövlət büdcəsində Azərbaycanda Dövlət büdcə təşərrüatlarından hal-hazırkı vəziyyətə görə ştatda olan işçilərə ayrılan əmək haqqı vəsaitləri ötən illə müqayisədə 191 milyon manat azaldılıb. Yəni ötən ildən bu planlaşdırılıb. 191 milyon manat az pul deyil. Kimin hesabına azaldılıb bu? İlk ağla gələn bundan ibarətdir ki, elə həftçilərə verilən pulun hesabına azaldılıb bu. Bəli, xudda, əgər indi bizim hamlıqla səsimizi qaldırmağımız sayəsində hərbiçlər o pulu alsalar, deməli hardasa ixtisarlar eləyəcəklər dövlət büdcə təhsilatlarında, hətta böyük miqdarda. 200 milyon manata qədər oradan da xalqdan əmək haqqı fondundan kəsirlər. Və açığı əziz həvətlər, bu sualdan istifadə edib mən hakimiyyətin bir siyasətinə münasibət bildirmək istəyirəm. Bu hökuməti çox yaxşı xarakterizə edir. Haradan pulu kəsirlər, haraya xərcləyirlər? Gəlin birlikdə bir də nəzər salaq. Bax. Bilirsiniz ki, pensiya yaşı qaldırılıb. Pensiya yaşı qaldırılıb, nə deməkdir? On 10 minlərlə, yüz minlərlə Azərbaycanlı yaşı artır, pensiya yaşına çatanda 6 ay da getdi qabağa pensiya yaşı. Yenə də bu gedir, yaşdaşır. Pensiya yaşına çatanda yenə də pensiya yaşı qaldırıldı. Və bilirsiz, nəticə etimarı ilə nə qədər insan pensiyadan məhrum edilib? Təkcə bu il üçün 148 min nəfər azərbaycanlı pensiya almalı olduqları halda əvvəlki qanunvericiliyə görə pensiya almaq yaşı qaldırıldığına görə onlar pensiyadan məhrum olublar. Bilirsiz bu nə qədər pul deməkdir? 148 min nəfər adam. Orta pensiya hal-hazırda 300 manat. 12 ayda eləyir 3600 manat. 3600-ü də vurun deməli həmin o 148 minə təqribən 500 milyon manat, yarım milyard 1 ildə kimin hesabından qazandılar, qabağa düşdülər? Pensiyонерlərin hesabından. Yaşlı insanlarımızın 30 il, 40 il çalışmış dövlət üçün, əziyyət çəkmiş, indi də işsiz, gözünü dikib ki, pensiya çıxacaq, pensiya alacaq ondona çox gördülər. Və nəticədə 1 ildə dövlət həmin o yaşlı insanların hesabına yarım milyard ordan pul əldə edir. Yarım milyard onlar üçün böyük pul deyil. Yarım milyardla elə bir binaya verirlər. Amma indi siz düşünün, 148 min adam il ərzində hər biri 300 manatından məhrum edilir. Bu tərəfdən həmin bu zabitlər ikinci, 2 iki qat əmək haqqından məhrum edilir. Ən imkansız vəziyyətdə yaşayan ailələr üçün sosial müavinətlər var. Onlardan məhrum eliyiblər. Uşaq pulunu onsuz da uzaq görən olub heç əvvəldən verməyiblər. İndi bu tərəfdən də qiymətləri qaldırırlar. Benzinin qiymətinin qalxmasını xalq ödəyir. Dizel yanacağının qiymətinin qalxması çox böyük zərbədir xalqa. Kənd təsərrüfatını məhv eləyir konkret olaraq. Birdən birə kənd təsərrüfatına xərclənəcək bütün dizel yanacaq 33% qalxır. Neynəsən insanlar? Suyun pulunu, kanalizasiyanın pulunu qiymətini qaldırırlar. O biri qiymətlər də hamısı qalxır. Və əmək haqqını, hələ o nominal əmək haqqını azaldırlar. Son 6 ayda orta aylıq əmək haqqı Azərbaycanda 42 manat azalıb. Bütün dünyada əmək haqqları qaldırılıb. Nəyə görə? İqtisadiyyat tələzünə getsə də dövlət hökumətlər düşünüblər ki, xalqlar həmin bu COVID-19 ilə bağlı pandemiyadan əziyyət çəkir. Onların xərci artıb, dərman xərci artıb, onlara kömək eləmək lazımdır. Mən ötən çıxışların birində qeyd eləmişdim. Danışmıraq Avropadan, Amerikadan, Özbəkistan, Qazaxstan, Belarus, Rusiya Ukrayna hər bir tərəfdə əmək haqqları artırılıb, Azərbaycanda azalıb və üstəlik indi görən xalqdan nə qədər pul əldə olunub? Pensiyонерlərin hesabına, sosial müavinətlərin kəsilməsinin hesabına, əvvəllər əlil olmuş bir çox insanların əlilliyinin ləğv edilməsinin hesabına, ön xəttdə xidmət edən zabitlərin maaşlarının azaldılması, yarı bayarı azaldılmasının hesabına, qiymətlərin qaldırılmasının hesabına üst üstə baxın görürsünüz neçə milyard Azərbaycan xalqına cərimə kəsilib. Umumsuza pis vəziyyətdə yaşayır Azərbaycan xalqı. İndi üstündən də gəlin bütün bu cərimələri məs nəyə yeyirlər, pulu hara xərcləyirlər? Bir az əvvəl anons elədim. Həmin o vaxt göz oxşayan amma bizim gözümüzü oxşaya bilməyən çünki xalqımızın vəziyyətini bilirik. Yeni binalar Gömrük komitəsində niyə kifayət eləmirdi indiki bina? Kimsə bunu izah eləyə bilərmi? Vergilər Nazirliyinə niyə kifayət eləmirdi əvvəlki binası? Neynədirlər o köhnə binaları? Niyə heç olması olandan niyə istifadə eləmirlər? Dövlət neft fondunun, Dövlət neft şirkətinin, Azərsu nun, Mərkəzi bankun, indi prokurorluğun, hələ sabah keçəcək növbəti dövlət idarələrinin heç bir lücum olmayan o yeni bahalı binaları Bilirsiz neçə milyarda başa gəlir. Bilirsiz kimin hesabına başa gəlir. Bax həmin o yaşlı insanın pensiyasını verməməyin hesabına. Həmin o ön xəttdə xidmət ediyən, dörd bir tərəfi mina olan, hər gün həyatını itirmək təhlükəsi altında xidmət ediyən zabitin maşından kəsilmək hesabına. Heç yerdə işləyən olmayan, gözünü dikmişdi, unvanlı sosial təminatdan məhrum ediliblər. O ən kasıb insanlar, onların hesabına uşaqlarımıza verilməyən uşaq pullarının hesabına bu kasib insanların kommunal xərclərini daha da artırmağın hesabına milyardlarla manat gedir. Təmir tikinti xərclərinə oradan da böyük bir hissə sonun mənimsənilir. Gedir ofşorlara. Gedir xaricdə yaradılan şirkətlərə və ona görə də bu gün hər gün biz məlumat alırıq. Çox uzağa getmək lazım deyil ki, ancaq elə araşdırmaçı jurnalistlərin Məlumatlarını prokurorluq araşdırsa, İlham Əliyev olaraq fişir versə, əvvəllər bu işlə araştırmacı jurnalist Xədicə xanım yalnız məşğul olurdu. İndi yaxşı haldır. Məşhur bloqçu Həbib Müntəzir araşdırır, qoyur ortalığa şəkilləri ilə, kvadratmetrasıyla, yeri ilə. Tanınmış jurnalist Zamanşir Həsənli hər gün demək olar ki, araşdırır, tapır, qoyur ortalığa. Aliqartların, məmurların, deputatların, icra başçılarının Bütün dünyada səfələnmiş varidatlarını, niyə onlardan heç kim soruşmur ki? Yaxşı, bu ölkə bu qədər kasıb ikən sən niyə bu qədər zənginsən? Və hökumətdən biz soruşmalıyıq. Hamımız birlikdə soruşmalıyıq. Pulunuz yoxdusa, o zaman bu mənasız milyardlıq tikililər nəyə lazımdır? Və bu məmurlar, bu əliqatlar necə milyarder, milyoner oldular? Pulunuz varsa, niyə görə Zənabütün pulunu kəsirsiz. Ünvanlı sosial təminatı kəsirsiz. Uşaq pulu vermirsiniz. Yaşlaşmış insanlarımıza pensiya vermirsiniz. Və hər gündə nəyisə qiymətini qaldırırsınız. Var mı bunun izahı? Azərbaycan hakimiyyəti bu məsələlərdən yan keçməməlidir. Onsuz da Azərbaycan xalqının hamısının ürəyində var bu sual. Bəli, xalqı sıxa bilərlər. Danışanları incitməklə xalqi qorxuda bilərlər amma həqiqəti yox eləyə bilməzlər. İnsanlar bu barədə düşünür. Ola bilsin hamının cəsarəti çatmır ki, publik olaraq bu sualları versin. Amma Azərbaycan xalqı görür, bilir, fərqindədir. Ona olan bu münasibəti ona görə də hesab elirəm ki, Azərbaycan hakimiyyətinin bütövlükdə bu ayrı-seçkilik siyasəti kasıblardan oğurlayıb varlıları daha da varlı etmək, məmurları oliqardların sərvətini daha da artırmaq siyasəti səhv siyasətdir. Durdurulmalıdır və Azərbaycan xalqı tərəfindən tamamilə qınanılmalıdır.